Va aleykum salam wa rahmatullah wa barakatuh. Sual verilir. Ayaqdakı çoraba məs çəkdikdən sonra hər dəstəmazdan sonra qılınan 2 rükət dəstəmazın sünnəsi ki var, o namazı qılmaq olarmı? Çünki bəziləri deyirlər ki, çorabın e, üzərinə məs çəkmisən deyə kamil dəstəmaz deyil on namazı qılmaq olmaz deyirlər. Sualın cavabına gəldikdə. De. Elhamdülillahi vahd. Vəssalatu vəs-səlamu alə men lə nəbiyyə bəadə amma bəad. Dəll müslümənlər. Baxın, diqqətli olmaq lazımdır. Bir var insan öz görəcəyi bir iş barəsində, əlində olan sənəətə barəsində danışsın. Bir də var Allahın dinindən danışmaq. Allahın dinindən danışanda sən Allahın ünvanına söz danışırsan. Ya onun sözünü deyəcəksən, ya da yalançısan. Ona görə də diqqətli olmaq lazımdır. Allahın dininə bəhtən atın. Allahın dinindən bilmədən danışan insanlar onlar Allahdan qorxsunlar. Çünki onlar bilsinlər ki, haqqında danışdığı şey aləmlərin Rəbbinin qurduğu dindir. O dinə sən necə əlavə edərsən və ya xudda ki orada olmuş hansısa hökmü necə cahilliyinin e, səbəbi ilə kimdən kimisə ondan çəkindirə bilərsən. Yəni sualda deyilən bu söz əsla e, dində əsası olmayan bir sözlük. Olduqca boş sözdür, faydasız və heç bir əsası olmayan Yəni sentless destamaz almısansansa, çorabın üzərinə məz çəkmisänsə, o haradan bunu öyrənib ki, bu naqis destamazdır. Naqis destamazdımı var? Naqis destamaz yoxdur. Kamil qusul var, bir də sadə qusul var. Heç qusulun da naqisi yoxdur. Naqis qusul olar. Yəni ya kamil qusul var, kamil deyilsə sadə qusul deyirlər ona. Amma destamazda isə Belə söz heç fiktdə keçmir. Kamil dəstamas, sadə dəstamas, elə şey yoxdur. Dəstamasda orqanları 1 dəfə, 2 dəfə, 3 dəfə yumaq var. Bunların heç biri də kamil naqisliyi ilə əlaqəsi yoxdur. Üçsü də şəriətdir. Üçü də səhi sənədlərlə rəvayət olunmuşdur. İstəyirsən yılan orqanları 1 dəfə yox, 2 dəfə yox, 3 dəfə yox. Üçünün də hökmü dəstamasdır eynidir. Dəstamazla görüləcək bütün işlər onunla görülür. O cümlədən çorab üzərinə məz çəkmək də ondandır. Çorab üzərinə məz çəkmək əsçikliq deyil. Bir də və ya xudda ki təyemmüm etmək. Əgər bir insanın üzərində borc təyemmüm etməkdirsə, əsla o insanın ürəyində narahatlıq qalmamalıdır. İmandan ola bilər. Desin ki, çaş ki mən dəstəmaz ala biləydim. Amma özlüyündə fikirləşməməldir ki, təyemmüm helal belədir. Teyemmümün olunmasını alemlərin Rəbbi Allah Qurani-Kərimdə əmr etmişdir. Su tapa bilmədikdə və ya həddəki problemin olduqda təyemmüm edirsən. Bu şəriətdir, Allahın güzəştidir. Hətta Allah Subhanahu taalanın güzəştlərindən istifadə etmək lazımdır. Namaz kimi 4 rükətli namazlar səfərdə 2 rükət qılınır. Kim onu 4 qılarsa, Rasulullah sallallahu alayhi və sallam buyurur ki, Allah Subhanahu taalanın sadəqəsini geri qaytarmışdır. Sən Allah Subhanahu taalanın sənə etdiyi güzəştdə mənə lazım deyilmi deyəcəksən. Ona görə də o söz doğru deyildir zorabın üzərinə məzz çəkiləndən sonra dəstəmazın dəstəmazdan sonrakı sünnə 2 rükət sünnə namazı iki var kim bazarır onu qılsın o mükafatı əldən verməsin. Onu deyən adamların heç bir əsası yoxdur. Ya özünü sanki bilən kimi göstərib yeni bir söz danışırmış kimi göstərir və yaxud da ki o cahildir. Cahilliyindən nə danışdığını bilmir. Çünki Allahın Resulü sallallahu alayhi ve sellem sahih sənədilə İbn Hibbanın rivayet etdiyi Safvan bin Asal radiyallahu anhu-dan rivayet olunan hədisdə deyir ki, Allahın Resulu sallallahu alayhi ve sellem bizi döyüşə göndərdi. Bizi göndərərkən nəsihət etdi. Bizə əmr etdi ki, e, ayağınızdan çorablarınızı 3 gün çıxartmayın. 3 gün çıxartmayın səfərdə olanda səfərdə olanda 3 gün evinizdə olanda 1 gün ayağınızdan xofları çıxartmadan üzərlə məş çəkib onunla dəstamazla görüləcək işlərinizi görün. Bu Rasulullah sallallahu alayhi və sallamın e, şəriət qoyduğu şəriətdir. 3 gün deməli onu ayağından çıxartmayan insan dəstamaz alandan sonra nafilələri qılmayacaq. Bir də ki, bu fikrlə əsla uyğun gəlmir, çünki fərz namazı nafilə namazından daha hökmü böyükdür. Beş namazın hökmü bütün nafilələrdən böyükdür. Necə olur ki, xoffun üzərinə məs səkəndən sonra Sübhü, Zöhrü, Əsri qıla bilirsən, dəst namazın sünnəsini qıla bilmirsən. Halbuki onun hökmü Heç ikinci də deyil, üçüncü də deyil, dördüncü dərəcəli dastanmazdır. E namazdır. 4-cü dərəcəli namazdır. 1-ci dərəcəli namaz fərz namazlarıdır. Ən yüksək namaz. Ondan sonra 2-ci dərəcəyə gəlir. Ratibə sünnələri. Zöhrə, məğribə, işaya, səhər birləşən sünnələr. 3-cü dərəcəyə gəlir gecə namazı. Ondan sonrakı namazlar ə e, bu 4-cü dərəcəli namazlardır. Yəni fəzilət etibarı ilə götürəndə. Necə olur ki, 1-ci dərəcəli namazı xofun üzərinə məç çəkməklə qıla bilirsən, nafilə namazını qıla bilmirsən. Bəli, bunun əsası yoxdur. E, hər sözə etibar etmək lazım deyil. Elhamdülillah, soruşmaq lazımdır və sənədlərlə olan şəriətə əməl etmək lazımdır. Yoxsa zaman keçər, şeytan bizi beləcə aldadar, bir sünnəni tərk elətdirər. İnsandır. Biz ola bilərik ki, əksəriyyətimiz o vəziyyətdeyiz. Qış fəslində demək olar ki, çorab e, üzərlə məsdən müsəlmanlar elhamdülillah e, olduqca güclü şəkildə istifadə edirlər. O zaman onlar bütün bu qışı o cür namazı, yəni Bilal radiyallahu anhunun cennete Allahın Resulünden qabaq girməsinə səbəb olan o namazı tərkmə edəcəyik. Bəli, ehtiyatlı olmaq lazımdır. Şeytan bizi aldadar, böyük mükafatı əlimizdən alır. Vel ilmu indallahi taala va axiru da'wana en elhamdu lillahi <Sessizlik> rabbil alamin ve salamun aleikum ve rahmatullah ve barakatuh.